Yayın qızmar günləri davam edir. Qlobal istiləşmə bir çox ölkələrdə müşahidə olunur. Qardaş Türkiyədə də güclü istilər başlayır. Bununla bağlı Türkiyə Meteorologiya Müdürlüyü xüsusi xəbərdarlıq edib. Bildirilir ki, ölkənin bəzi əyalətlərində yağan leysan yağışlardan sonra qızmar istilər başlayacaq. Bazar günündən etibarən İstanbulda daxil olmaqla bir çox şəhərlərdə qızmar isti rütubətlə təsirini daha çox göstərəcək. Həftənin əvvəlində temperatur 2-5 dərəcə yüksələcək. Antalya, İzmir, Muğla'da havanın temperaturu 40 dərəcə olacaq. Qeyd edək ki, Azərbaycanda da güclü istilərin olacağı bildirilib. Sabah Bakıda və Abşeron yarımadasında havanın temperaturu gecə 21-26 dərəcə isti, gündüz 31-36 dərəcə isti olacaq. Bəzi rayonlarda isə temperatur 40 dərəcəyə çatacaq. Bundan başqa iyulun 16-sı, 17-si, 18-i və 19-u Bakıda temperatur 4-5 dərəcə qalxacaq.